Xeyir işler görüb xeyirxah olu. Bu dünya məhv olar şərə qalarsa. Hər tərəf baş ayaq gülüstan olar bir gülün qeydinə hərə qalarsa. Qorsan yaxşını yamandan, pisdən, nəsihət götürsən deyilən sözdən, əyri seçiləndir doğrudan, düzdən, hakimlik igidə hərə qalarsa. Furqani, zamanla ayaqlaşmasan, həyatda yürümək deyildir asan. Çalış, ağlın ilə zəfər çalasan, uduzarsan, ümid zərə qalarsa.